Nə oldu? Kredini ödəmirsən, sərdən telefonu çıxar. Sən kimsən? Mən bankaya əmək daşıyorum. Yaxşı eləyirəm. Nətə yaxşı eləyirəm? Yaxşı eləyirəm, imkanı yoxdur. İmkanı yoxdur, bas. Vaxşı gələ bura görün. Bax, niyə gəlmirsən? Kredi ödəmək lazım. Almışsan? Qoyun almışsan, düzdür? Almışam. İndi bu kredi ödəmək lazım. Dollar kursu qalxıb, devalvasiya olub. Biz sizi başa düşürük. Mən səndən kredini almışam. Qoyun almaq üçün. Açsa, qoyun aldım da, düzdür? Düzdür. Qoyun alandan sonra. Dollar 3 dəfə qalxdı. Qalxıb, bəli. Açsa, ali savadlı adamsan. Mən çobanam da, mən qanmıram, ha. Ali savadlı adamsan. Gəl bu qoyun yana. Gəl qoyun yana falan. Mənə bu qoyunu başa salamam. Sən ali savadlı adamsan. Dinəşə qoyun. Bu il bir dənə yox, 3 dənə dox. O doxsun 3 dənə bir gün içində. Mən də sənə kredi bağlayım da. 2015-dən almışam, alandan bir ay sonra dollar qalxdı 2018-cə. Bir qulaq asmırsınız ki, biz sizə söz başa salaq ki, Asakal Dəmir Bankda yaxşı güzəştlər var. Siz gəlin banka, biz o güzəştlər barədə ətraflı məlumat verək və siz o kredi bağlayın güzəştlə. Eləyəcək güzək? Bəli, güzəştlə eləyəcək. Gəlsəm eləyəcək? Bəli, banka yaxın 100%. Yaxşı. Olur, sabah, bahtəyəm, Allah. İnşallah, biz sizi bankda gözləyirdəm. Sağ olun, sağ olun. Ay, hara gəlsən? Sən məndə demədin, mən sabah səhnə istə gəlsən. Asakal Dəmir Bank saat 9-dan 6 kimi fəaliyyət göstərir. Sizə bax, hansı saatdırsa yaxınlaşa bilərsiniz. Yaxşı gələrəm buna sabah saat 10-da 11 dəfə gəlsəm olar? Olar, problem yoxdur. Sizin qarşıdan gələn Yeni il bayramı, 2018-ci il bayramı münasibətilə ürəkdən təbrik edirəm. Sağ ol. Uğurlar arzu edirəm. İnşallah 2018-ci ilə bütün kredit borclarınızı bağlayıb, borçsuz kredit borcu olmadan çıxasınız. İnşallah sabah sizi gözləyirəm Asakal. Mən də sənə qalışda da mən biraz nervin oldum. Sənə çox cavab verdim, bəlkə qışqırdım. Mən də sənə bayramı təbrik edirəm. 2018-ci düşərli olsun. Sizə də bancuza da. Sağ olun, çox sağ olun. Sağ olun, sağ olun. Bəli mən. Orxan. Bəli. Ünvanları, zəhləri, qeydləri yazmışsan sistemə? Yox, müəllim, əraziyəm hal-hazırda gəlib yazacağam. Niyə yazmamısan sistemə? Əraziyəm, müəllim. Qeyd yazmaq lazımdır, Orxan. Mütləq, mütləq qeydləri aparmaq lazımdır. Gəlirəm, müəllim, indi yazacağım qeydləri. Bunların hamısını oldu. Sistemə yazmaq lazımdır. Oldu, müəllim, oldu, oldu.
Tamam anne şuna. Sen güdüme güzarama bak hem. Allah Allah, kurbanım akamba diye oğul uçacak. Evet evet. Çöreklik kazanmayacak oğul. Mücadayı koymuş, uça bak. Bak. Kaldır biraz yukarı. Ayak o. Gel çörek. Bir. Şey, üç. Bayramınız mübarek. Valla. Kız diyecek ablan niye kışkırıyor? Evet, evet.